zaman gönül olacak. Mene sen lazımsa, dayı baba mene sen lazımsa. Sen ne kadar büyüsen de benim gözümde her zaman ışık. Mene kıskana kıskana bak. Çözelim sen gözümün nuru, başımın tacı, derdime lacı, uca dal başında. Can kol eyler üreğim başında. Tutasın eyme, eyme, eyme. Yaralıyam değme, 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 değme. Gülünün butasın eyme, eyme, eyme. Tikanı yok eyle, yaramı sarı, köyneyi sarı, gel bana sarı, tikanı yok eyle, yaramı sarı. Yaralıyam değme, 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 değme. Gülümün butasın eyme, eyme. Tutasın eyme, eyme, eyme. Gülümün butasın eyme, eyme. Hoş geldiniz Zakir müəllim. Teşekkür ederim. Hoş geldin Ferit Bey. Salamlıyoruz tamaşaçılarımızı da. Bugün bizim
TMB kanalında Fərid ilə canlı verilişindəyik. Təzə verilişdir. İndi inşallah ki ayağımız düşərli olar. Mübarək nəfəsli olsun. Təşəkkür edirik. Əvvəla salamlayıram mən də bizi izləyən televiziya tamaşaçılarını. Gününüz xoş olsun deyirəm, əziz tamaşaçılar. Fərid ilə canlı. Çox da yaxşı. Şəhərin düz mərkəzində. Necədir? Bəli, çox gözəl. Əslində, mən gələndə çox belə yorğun gəlmişdim. Amma doğrudan da Allah Azərbaycanımızı qorusun, xalqımızı, millətimizi qorusun, dövlətimizi qorusun. Doğrudan da Bakı çox gözəldir və günü-gündən də gözəlləşir. Bura özünün bir xüsusi abu-havası var. Doğrudan da mən o təsirə düşdüm. Doğrudan da insana təsir eləyən o auradır. Yəni o düşdüyüm mühit sənə görsən ki, öz ağışına alır və o hala salır. Mən deyərdim ki, belə veriliş çox az-azdır. Yəni, canlı və nə oxudun o. Nə varsa odur. Nə varsa o, ay, yəni, danışığımızda da nə varsa odur. Yəni, hərdən olur ki, burada kimsə gəlir, burada dayanır, başlayır bizi çəkməyə. Yəni, biz onlara heç kimə heç nə qarışmırıq. Yəni, o tərəfdə də görsə, radioda iş gedir. Yəni, hal-hazırda, yəni, TMB radiosunda, TMB televiziyasında nə varsa biz buradayıq. Yəni, çox şükür, Allah xeyir versin. Bütün yaradıcı heyəti mən ürəkdən salamlayıram və bu gözəl verilişdə iştirak edən bütün əməkdaşlara təşəkkürümü bildirirəm və dəvətə görə Fərid sənə minnətdarımı bildirirəm. Biz çox artıq neçə illərdir ki bu sənət yolunda addımlayırıq. Maşallah. Sənə də uğurlar arzu edirəm. Maşallah. Neçə hit mahnıların müəllifisən. Mən də sizin bəstələdiyiniz gözəl bir musiqini ifa eləmişəm. Yazında olar da Tövbük Bayramın gözəl bir musiqisini ifa elədik. Çox da təsirli sözləri var. Doğrudan da duvala bürünüb yola düşürsən, qonşular telinə çiçək bağlayır. Ay qızım, sən haldan hala düşürsən. Vağzalı çalınır, anan ağlayır. Yəni, belə gözəl bir musiqi ifa eləmişdir. Yəni ki, tamaşaçılar dəfələrlə müəyyən efir məkanlarında ifa eləmişəm. Yəqin ki, qulaq asmıyor. Mən bu verilişdə, öz verilişimdə öz mahnılarımı oxuturmuram. Niyə görə? Ona görə ki, yəni, tamaşaçıya bu səmimi gəlməyə bilər. Bəli, deyər ilə özünü təbliğ eləyir. Yəni, özünü təbliğ eləyir. Ona görə mən, indi sizdə mən bir ingilis dilində mahnı zarafat edirəm, amma doğrudan da bizdə belə bir format var ki, hamı sizi, məsələn, siz Respublikanın əməkdar artisti, muğam ifaçısı, gözəl. Mən bilirəm ki, siz klasik musiqində az öncə necə oxudursa, yəni elə də gözəl ifa eləyə bilirsiniz. Biz sizdən fərqli-fərqli ifalar istəyirik. Yəni, başqa mənim efirimdə xahiş edirəm. Başqa efirdə oxuduğunuz mahnıları oxumayın. Çox xahiş edirəm. Siz bunu, bu mahnını inanmıram ki, oxumayasınız, amma belə oxumamışsınız. Çox gözəl idi. Bu mahnını belə canlı bu cür oxumamışam, düz deyirsiniz. Gözəl. Çox sağ olun, təşəkkür edirəm. Əlbəttə ki, çalışırıq indi bütün janrlarda musiqilər ifa eləyə, xalqımıza təqdim eləyək. İndi bir salavat gücə bağlıdır. Yəni, şimdi hər kəsin hara qədər gücü çatırsa, əlbəttə ki, onu təqdim eləyirik. Əvvəla, mən bütün tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm, minnətdarlıq hissimi bildirirəm. Öz qəlbimin dərinliyində olan duyğularımla çox sağ olun deyirəm. Çünki bizi inkişaf elətdirən tamaşaçılarımızın məhəbbəti, tamaşaçılarımızın duasıdır. Bizi sağlam saxlayan, mən deyim. Biz də arzulayırıq ki, sağlam canımız olsun, yəni ruhumuz sağlam olsun. Ən böyük qazancımız olur. Bəli, yəni tamaşaçıların həmişə məhəbbətin qazana bilək, olan duaların qazana bilək. Allah tamaşaçılarımızı qorusun. Biz məşq eləməmişik, mən başa düşürəm bunu, Zakir bəyim. Amma mən istəyirəm ki, siz bir dənə bizə nəsə bir maraqlı bir şey oxuyasınız. Yəni, oxumadığınız. Ya, desəm ki, oxumadığım, belə oxuyuram. Çünki burada da oxumasam, efir məkanında da oxumasam, bilirsiniz ki, Azərbaycan Dövlət Mədəniyyət İnsanət Universitetində, Muğam Kafedrasında mən çalışıram neçə illərdir. Yaxşı tələbələrim də var. Yorublar sizi tələbələr bugün, mən bilirəm. Yox, ona görə demirəm. Yəni, efir məkanında da oxuması o mahnıları biz məcburuq ki, uşaqlara
gənclərimizə onu təbliğ eləyək, öyrədək. Belə oxumadığın... Orada da oxumadığımız nəsə var? Vallahi oxumadığımız o qədər əsərlər var, amma onun gələ sözlərini tapıb verəsiniz. Mən sözlərini taparam, problem yoxdur. Yaxşı, mən, olar. Biz sözlərini tapa bilərik də, düzdür. Rejissorumuz deyir ki, mümkündür, hər şey mümkündür. Mahnının adını deyin, mən zəhmət olmasa mənim telefonum buradadır. Mən hansını deyirsə, mən yazacağım. Nə oxuya bilərik? Məsəl üçün. Sözlərini tapa bilərik. Yox, o bildiyimlərini oxuyayım da. Qəşən Türk mahnısı oxuyaq da. Türk mahnısı? Hə, oxuduracam ya, onu bilirəm ki, sən oxuduracam onu. Türk mahnısı. Zaten Türk mahnılarını çox sevirəm. Yəni ki, doğrudan da Türk sənət musiqində gözəl əsərlər var. Ümumiyyətlə, mən Türk musiqisində nəyi çox sevirəm? Türk musiqisində ümumiyyətlə, mahnılarda olan sözlər mənə çox duyğulandırır. Həmişə elə sözlər istifadə edirlər ki, Fərid, istərsəməz insana toxunur. Yəni, insanı da... bəli, həm də insanı ilk ram eləyən sözdür. Onu cəlb eləyən, ona toxunan, ona təsir eləyən. Yəni, söz çox vacibdir. Və Türk musiqisində də çox gözəl istifadə edirlər. Adi görürsən, məişətdə istifadə olunan sözü mahnıda elə istifadə edirlər. Yəni, orada bayağı olmur. Elə bir ki, oraya doğrudan da yaraşır. O məişətdə istifadə olunan sözlərdən hansı mahnı oxuya bilərsiniz bizə? Maraqlı. Maraqlı. O, dəniz qırağındayıq. Mən istəyərdim, düzdür, limanlar mahnısını oxumuşam. Allah Mirzə Babayevə rəhmət eləsin. Rəşid Nəsiboğlunun musiqisidir bu. Fa minorda da ola bilər. Olar. İfa eləyə bilərəm. Türk dilində oxuyacaq bunu, yoxsa? Türk dilində oxuyaq. Türk mahnısı birazdan oxuyaq. Sən getdin, tək qaldım bir liman, bir də mən. Sən getdin, tək qaldım bir liman, bir də mən. O gündən göy sular göy nəğmə oxudu, o günlə ürəyim limanda uyudu. O günlə ürəyim limanda uyudu. Limanlar ayırsalar ümitsiz sevgiləri, limanlar qovuşdurar yol gözləyən gözləri. Bir
keser. Belki sen limana dönersen. Gözlerin yolunu bir liman bir demen. Gözlerin yolunu bir liman bir demen. Gözlerin bir liman bir demen. Gözlerin yolunu bir liman. Bir teşekkür ederiz Aşir Mənim. Sağ olun, Nəhtərim. Çok sağ olun. Çok mühteşem, çok yaşayın. Yani ben inanıram ki, siz bundan da, necə deyirlər, daha qəliz mahnılar, daha, yani ifaçılar biraz qəliz mahnılardan nəsə qaçır. Mən başa düşmürəm, bu niyədir? Yox, oxuya bilmir deyə yox. Yani ki, tamaşaçıya görə bunu qaçırlar. Biraz başka repertuara üz tuturlar ki, baxırsan ki adam çok qəşəng oxuyur, çok güzel oxuyandır, yani çok istedadlı, ama repertuarı özün için elə sadə repertuarlar seçir ki, yani sen bunu niye eləyəsən, ben bunu başa düşə bilmirəm. Axı bu mahnılarda kalır, bəs bunları kim oxusun, yaxşı, bunlar kalsın elə, bu belə də olmur da. Mən sizə deyim ki, Fərid bəy, ümumiyyətlə belə bu mahnılar ki var bizim klasik mahnılarımız, retro mahnılar, bunları oxuya bilən ifaçılar tam mənada o elə bir ki bir dərsliydi bu mahnılar. Yəni bu mahnıları oxumağı öyrənəndə sən artıq inkişafdasan və artırsan. Oxumağın da o notları hiss eləmək, faş notlar oxumamaq, yəni sanki bir elə bir böyük bir məktəbdir bu mahnılarımız bizim. Allah onu yazıb qoyub gedənlərin ruhların şad eləsin. Yəni doğrudan da bizim o, bir dövr ki olub Azərbaycanda, mən həmişə deyirəm, deyirəm elə bir ki, sanki bir samolyotla gətiriblər bütün bəstəkarları, şairləri, müğənniləri, həmən vaxt hamısını Azərbaycanda elə bir endiriblər Azərbaycana. Doğrudan da həmən dövr, deyək ki, məsələn 70-ci illər, 60-70-80-ci illər bu dövrdə hardasa. Elə bir şey Azərbaycanın çox inkişafda olan bir dövrü olub. Bu indi də var, Zakir müəllim. Yox, yəni, yaxşı bu... mən demirəm. Yaxşı ifaçılar var, yaxşı bəstəkarlarımız da var. Bilirsiniz necədir? Bax, məsələn, bugünkü gün mən özümdə düşünürəm ki, biz universitetdə dərs deyirik, uşaqlara muğamları şöbələrin öyrədirik. Təsnifləri öyrədirik, xal mahnıları öyrədirik və düzgün oxuma tərzini öyrədirik ki, bizim ifaçılıq tərzimiz budur. Yəni bunu əxs eləməlisiniz, öyrənməlisiniz. Amma əfsus olsun ki, elə bir musiqilər, elə melodiyalar, elə ifaçılar gəlir, dəbə düşür ki, onda bizim sözümüz olmur uşaqlara nəsə deyək. Bilirsiniz, bu çox çətindir. Yəni, mən bilmirəm bununla necə mübarizə aparmaq olar. Amma biz əlimizdən gələni eləyirik ki, bizim gənclərimiz, bizim bu musiqimiz, gənclərimiz bu musiqilərimizə yiyə çıxsın. Yəni buna... İnanın ki, onlara bir söz deyə bilərsiniz ki, yəni tez alışan, tez sönər, belə bir məsəl var. Onlar da ki, yəni 2 aydır da, yəni bu adamın mahnısının məşhurluğu 2 ay çəkir. Cəmi 2 ay çəkir, 2 aydan sonra yenə unudulur, yenə onu elərsə eləmək istəyir. Yəni bu 2 aylarla o nə qədər həyatda qala bilər ki? Mümkün deyil. Yəni bu dəqiqə mən görürəm ki, hardasa biraz azalıb bu şeylər. Hardasa azalıb, yaxşı ifaçılar üzə çıxıb, yaxşı musiqiçilər var. Yəni biz eşidirik də, bunları görürük. Sadəcə məsələ nədir? Məsələ odur ki, televiziyaların
belə şeylərə marağı daha çox olmalıdır. Bir də ki, bu sosial şəbəkədən idarə olunur deyə bu şeylər də var. Onlara lazım olan şeylər bunlardır. Onlar ödənişlə paylaşım edirlər və salam bu gedir ki, amma tək oradan ibarət deyil də. Yəni Azərbaycan dünya musiqisi YouTube-dan ibarət deyil. Yəni başqa şeylər var. Dünyada başqa musiqilər var, başqa ifaçılar var ki, baxırsan ki, adamın çox azdır baxış sayı, amma möhtəşəm səsi var, möhtəşəm oxuyur. Bütün dünyada Gözcə. Var bu. Yəni ona görə biz onunla qiymətləndirmirik. Mən də necə deyərlər, həmişə çalışıram ki, sosial üçün heç nə, yəni şəbəkə üçün işləməyim. Yəni sosial şəbəkələr üçün işləmirəm mən. Yəni birbaşa ev yoxdur. 10 nəfər tanısın, 10 nəfər hörmət eləsin, amma bilim ki, mən onlara lazımlı, onlar mənə lazımlı adamlardırlar. Bir-birimizə hörmət edən adamlardırlar. Əsas məsələ budur. Neyinirik ki biz? Düz demirəm? Düzdür. Bəs indi nə edək? Nə oxuya bilərik? Zakir müəllim. Qəşəng. Nə çox oxudur. Bizdə verilişin adı budur da, Fəridlə canlı-canlı. Yəni ki, biz burada musiqidən danışırıq, musiqidən ifa edirik. Bir dənə də gözəl bir şey. Nəsə, ürəyimizdən gələn nəsə var. Elə mahnı var ki, ümumiyyətlə də istəyirsiniz bunu oxumaq, amma bunu heç vaxt oxumamısınız. Var elə bir mahnı? Çox mahnılar var ki, istəyərdim ki, oxuyum, amma nə bilim, vaxt yoxdur öyrənməyə və yaxud da bəlkə tənbəllik edirəm. Nə bilim, vallahi. Vaxt olmaya bilər, vaxt baxımından mən inanıram ki, bunu eləməmsin. Amma bir dənə də bir şey oxuyaq da. Türklərə vabşı halaldır. Türklər bir dəqiqə çox inkişafdadılar. Biz dala qalırıq. Asırlardır yalnızı pişmanım alın yazım bir öfkəyə məhkum etdi hər şeyi bir yemin etdim dönəmə üzüntüm əllərində soldum kədərlərində sözlər yat cəhənnəmdə yansın bu dilim bir yemin etdim dönəmə səni versinlər əllərə beni vursunlar sana sevdanın yılları bana kurşunlar kıyametler kopuyor zavallı yüreğimde tükendim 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 artık Hiç mi özlemedim, hiç mi hakkım yok? Bir ara, bir sor Allah aşkına. Seni versinler ellere, beni vursunlar. Sana sevda. Seni versin
sesler kopuyor zavallı yüreğimde. Tükendim, tükendim, tükendim artık. Hiç mi özlemedim, hiç mi hakkım yok? Bir ara, bir sor Allah aşkına. Seni versin ellere, beni vursunlar. Sana sevdanın yılları, bana kurşunlar. Seni versinler ellere, beni vursunlar. Sana sevdanın yılları, bana kurşunlar. Çok sağ olun, çok sağ olun Zakir Bey. Doğrudan da çok farklıydı. Çok farklıydı. Yani bu ne Türkçe okumadı, ne bu başka bir yanaşmadı. Doğrudan çok yani, sağ olun. Teşekkür ederim. Azerbaycan ifaçılarının, Azerbaycan hanendelerinin zaten üstünlüğü bundadır ki her bütün dildə mən inanıram ki siz sözlərini öyrənsəz hər hansı dildə mahnı oxuya bilərsiniz. Çünki bu Allahdan belə bir gəlib. Həm də ki neçə illərin təhsili var da, yəni hardan baxsaz ən əsası ölkə başçısının imzası var orada ki bu əməkdar artist o layiq görülüb buna. Yəni bunlar üçün nəsə var ki bu belədir. Çox şükür. Yox, əslində biz doğrudan da mən deyərdim ki, bizim yaranışımız gözəldir. Bizi yaradan böyük xalq olaraq yaradıb. Bu doğrudan belədir. Yəni biz bu xalqın nümayəndəsiyik deyə öz xalqımızı tərifləmirik. Yəni biz çox istedadlı xalqıq. Bizim deməli biz çox gözəldir ki, bütün dünya xalqlarının musiqisinin hamısının, bütün xalqların musiqisini ifa eləyə bilirik. Doğrudan. Müğənnilərimiz də maşallah var. Amma dünyada bizim məsələn muğamlarımızı necə ifa eləyə bilərlər? Siz görün bütün şərq dünyasında muğamlar var. Yəni müxtəlif xalqların da muğamlar var, amma onun ən bütövü, ən mütəşəkkili Azərbaycandadır. Ki yəni musiqinin bir girişi var, bir kadensiya deyir, bir kulminasiya zirvə nöqtəsi var və gəlir ayaq olunur musiqiyə. Bilirsiniz, musiqimizdə, muğamların özündə də bir bitkinlik var. O ardıcıllıq ki, biz muğamlarda keçirik, şöbə-şöbə. Hamısı pərdə-pərdə deyək ki, artır, gəlir kulminasiya nöqtəsinə çatır. Sonra oradan yavaş-yavaş ayaq eləyir, gəlir, biz ayaq deyirik də. Ayaq eləyir, gəlir, deyək ki, başlanğıc nöqtəyə. Gəlir, orada bitir musiqimiz. Yəni, doğrudan da bizim musiqimiz çox zəngindir. Bizim mətbəximiz çox zəngindir. Bizim iqlimlərimiz, 9 iqlim Azərbaycanda. Allah Azərbaycanımızı qorusun, xalqımızı qorusun. Allah Türk dünyasını qorusun. Vallah, yəni nə deyim? Allah hamını qorusun. Hamımızı qorusun. Onlar da yəni necə bütün dünyanı qorusun. Bütün dünyaya biz əminamanlıq arzu eləyirik. Çünki insan ömrü, vallah, necə deyim, o savaşlar, o müharibələr, o qanlar ki tökülür. Yəni ki, bunun bir, necə deyərlər, bilirsiniz, bir sonu olmalıdır. Yəni insanlar, insan ömrü nədir ki, ondan ötürü çarpış vurur. Yəni o da çox bir qısa zamandır və Allah Taala insanı elə yaradıb ki, insan, deyək ki, yaşlaşdıqca, qocalığa doğru getdikcə, insanın bütün, deyək ki, Allah Taala verdiyi gözün nuru, dizin taqəti, o sənin gözəlliyin, hamısın yavaş-yavaş zaman insanı əridir. Zaman insanı əridir və sən sonda deyirsən ki, Allahım, bura qədər yaşadın,
həmd olsun sənə. Daha istəmirəm. Yəni mən apar dünyadan. Yəni elə bir vəziyyətə gəlirsən ki, sən onunla barışırsan və getməzsən. Nə bilim, həmd olsun Allaha. Çox şükür olsun. Allah təala bütün insanları bir-birinə mehriban eləsin. Əmin-amanlıq olsun. Allah təala Azərbaycan əskərin, Azərbaycan zabitlərin qorusun və mən bütün əskərlərimizi, zabitlərimizi efir vasitəsilə salamlayıram. Onlara həmişə, necə ki qürurludurlar, həmişə qürur olmağı arzu edirəm. Allah xalqımızı, millətimizi qorusun, dövlətimizi qorusun. Can. Çox möhtəşəm danışıq diqciyası deyim. Yəni, bunlar çox yerindədir. Adətən xanəndələrdə biraz başqa ləhcə olur, başqa abu-hava olur. Amma maşallah olsun sizdə, yəni müəllim olaraq da bunu göstəricisidir. Mən istəyirəm ki, siz bizə bir dənə şeir deyəsiniz. Dalıcaq, mən mahnını çalacaq, ifa eləyərik. Bəxtim, bəxtim mənə yar ol deyib çağlaram. Yar olmasa deyib bəxtiyar ol görüm. Gələcəyə ümidimi bağlaram, bir an sonra nə olacaq bil görüm. Yaz ayları çağıldayan selmisən, bu dünyanı oyuncaq mı bilmisən? Fələk səni güldürəndə gülmüsən, hünərin var, ağladanda gül görüm. Dünyamızı yasa, toya bölmüşük, sevdamızı oda, suya bölmüşük. Ömrümüzü günə, aya bölmüşük. Min arzuya, min diləyə böl görüm. Min arzuya, min diləyə böl görüm. Zakir müəllim, çox təşəkkür edirəm. Şeir istəyimə etiraz eləmədiyiniz üçün. Doğrudan da möhtəşəm idi. Yəni bu tərəfləri də olmalı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Onun şeiri idi. Şeiriyyatın şahı. Bəli, bəli. Şahı çox böyük bizim ədiblərimiz olub. Və mən doğrudan da poeziyanı çox sevirəm. Və o siz ki deyirsiniz, diksiya, danışıq tərzi, bunlar hamısı mənim poeziya vurğunluğumdan irəli gəlir. Və mən sözə böyük dəyər verirəm. Elə İncəsənət İnstitutunda oxuyandan onda hələ o şeirə, diksiyaya fikir verirdim ki, gələcəkdə oxuyanda, məndən oxuyanda insanlar sözümü başa düşsünlər. Mən sizə təşəkkür edirəm. Bugün bizim verilişimizə gəldiyiniz üçün bizə şərəf verdiniz. Tamaşaçılarımızla sağollaşırıq, Zakir müəllim. Çox sağ olun, minnətdaram. Siz sağ olun, tez-tez çağırın məni, xoşuma gəldi. İnşallah, inşallah. Səmimi ortamda, yəni bizdə nə varsa budur. Yəni, əlbəttə. Ən böyük elə, nətər deyim, mən bayaq bura gələndə Fərid bəy, yəni doğrudan da o mühiti, o auranı elə belə demədim. İnsanlar səmimiyyət istəyir. Bəli. Doğrudan, insan səmimi olmayanda o sən özlüyündə elə bilirsən ki, kimisə aldadırsan, amma heç kəsi aldatmaq mümkün deyil. Ekranın başında bizi çox yaxşı hiss edirlər, insanları hiss edirlər. Kim içdən danışır, kim özün görsətmək üçün danışır. Bir dənə şeir var. Allah siyyətli insanları var. Bir dənə şeir var, maraqlı şeir. Şeir var. Bəşər yaddaşına yazdı, yaşatdı. Dünyaya tək gəlib, tək gedənləri. Hər ocaq yetirməz, hər ana doğmaz. Dünyaya pak gəlib, pak gedənləri. Şöhrət min illəri keçdi, haqladı. Nə dağ silkələndi, nə daş laxladı.
Allah, Allah öz qəlbində əziz saxladı. Allahı qəlbinə həkk edənləri. Allahı qəlbinə həkk edənləri. Ulan oğlum, kesən kesin, bəlkə indi daha kövrəlməyin yeri yox. Ulan oğlum, kesən kesin, bəlkə də indi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı, biri yox. Əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar, yürəyimdən gəlib küşdü sazaqlar. Atalıydı, analıydı uşaqlar, bizim evdə biri vardı, biri yox. Bizim evdə, bizim evdə biri vardı, biri yox. Qəlbim yandı İlk sevgimdən, eşqimdən. Dara düşdü, əl ummadı heç kimdən. Qəlbim yandı İlk sevgimdən, eşqimdən. Dara düşdü, əl ummadı heç kimdən. Məclislərdə can deyib can eşidən, dostlarımın biri vardı, biri yox. Dostlarımın biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar, yürəyimdən gəlib keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar, bizim evdə biri vardı, biri yox. Bizim evdə biri vardı, biri yox. Olan olub, keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlim mənim ki, əvvəlindən biri vardı, biri yox. Biri vardı, biri yox.